Hər vaxtınız xeyirli olsun dəyərli dostlar. Xoş gördük sizləri. Xırdalan şəhərindən salamlayıram sizi. Əziz dostlar, belə bir evimiz çıxıb satışa. İki otaqlı həyət evidir. Münasib qiymətli, yəni büdcəsi az olan ailələr üçün daha da münasibdir. İki otaqlıdır. Yerləşmə yeri Xırdalan şəhəri Afı Yaşayış kompleksində aşağı küçədədir. Yeri yaxşı yerdir. Bütün pəncərələrin qarşısı açıqdır. Bura zal idi çəkdiyim. Bu hissə yataq otağıdır, əşyalı satılır. Evimiz əşyaları ilə bir yerdə satılır. Bütün pəncərələrin qarşısı da açıqdır. Burada xudmani bir mətbəxi var. Əşya ilə bir yerdə, yəni bu cür satılır. 30 min manata. Bu da sanitar qovşağıdır. Burada giriş qapısıdır. Burada da paltar sərmək üçün var, yeri var. Kombi aparatı, radiatorlar da hamısı. Yəni varıdır. İstilik sistemi kombidir. Gözəl bir variantdır. Yəni kim bunu alırsa Allah xeyrin versin. Bu ev barədə kimin nə sualı varsa bizlə əlaqə saxlasın, bizə zəng etsin. Kanalımıza abunə olun, videonu bəyənin. Sağ olun, minnətdaram izlədiyiniz üçün. Qiymət yenə deyirəm, 30 min manata. Tam əşyalı.